Dövlət İmtahan Mərkəzi Ali Təhsil Məsələrinin və Azərbaycan Milli Elmlər Akademiyasının magistraturalarına mayın 29-da keçirilən qəbul imtahanının nəticələrini elan edib. İmtahanda iştirak etmək üçün qeydiyyatdan keçən 14843 bakalavrdan 203 nəfəri imtahana gəlməyib. İmtahan qaydalarını pozduğu üçün bir nəfərin nəticələri ləğv olunub. İmtahanda ən yüksək nəticə toplanılması mümkün olan 100 baldan 99 bal olub. Qəbul imtahanındakı nəticələri müsabiqə şərtlərini ödəyən bakalavrlar ixtisaslaşma seçiminə buraxırlar. Müsabiqə şərtləri müxtəlif ixtisas qruplarına uyğun olaraq 30, 40, 45, 50 baldır. İmtahan nəticələri ilə əlaqədar müraciətlərə baxılması üçün Dövlət İmtahan Mərkəzi tərəfindən iyunun 6-sından etibarən onlayn apellyasiya prosesi təşkil olunacaq.